Ankara Üniversitesi Tibb Fakültesinin Uşaq Xəstəxanası. Zəlzələnin baş verməsindən günlər sonra dağıntıların altından çıxarılması növbəti möcüzə kimi qiymətləndirilən uşaqların müalicə və reabilitasiyası məhz bu xəstəxanada davam edir. Türkiyə və Azərbaycan üçün bir ifadə vardır. Rahmetli Haydar Aliyevin veciz ifadəsi, tək millət, iki dəvlət deyə. Biz bunu hər acımızda, hər kədərimizdə görüyoruz və bu depremde de tüm dünyadan bize arama kurtarma ekipleri geldi ama ilk gelen her zaman olduğu gibi Azerbaycan ekibiydi. Biz bunu Van depreminde de görmüştük. Van'da Azerbaycan uçağı Türk hava sahasına şey yapmadan, izin almadan direkt inmişti. Acı hepimizindi. Tek Türkiye'nin değil. O çocuklar hepimizin çocuklarımızdı. Allah şifa versin. İnşallah Türkiye'miz çok güçlüdür. Bu depremin ağrısını acısını da atlatacak hepimiz bir yerde. Yeni köyler, kentler dikilecek ve her şey öz yoluna kaydacaktır. Türk milleti şimdi 85 milyon değil 95 milyondu. 10 milyon da Azerbaycan'dadır. Hepimiz el ele verip bunun hepsini atlatacak. Həkimlər adətən zəlzələ nəticəsində bir insanın dağıntılar altında 72 saat qala bildiyini, bu müddətdən sonra yaşamağın möcüzəyə bərabər olduğunu deyirlər. Türkiyədə baş verən dəhşətli zəlzələdən sonra insanın belə bir vəziyyətdə sağ qalma müddətinin 4 dəfədən də artıq olduğu sübuta yetirildi. Hatayda zəlzələdən 296 saat sonra son möcüzə qeydə alındı. Kahramanmaraş'ta felaketin 248. saatinde xilas edilen ve soyadında taliyenin izini taşıyan 17 yaşlı Aleyna Ölmez ise dağıntıların altından çıxarılarken kifayet kadar gümrah olması, psixoloji vəziyyətinin stabilliyiyle bütün möcüzəvi xilasların simvoluna çevrildi. Aleyna da bu xəstəxanada reabilitasiya prosesi keçir. Prezident Recep Tayyip Erdoğan Aleyna Ölmez ile önce telefonla danışmış, felaket bölgesinden Ankara'ya döndükten sonra ise onu ve möcüzəvi şekilde xilas edilen diğer uşağları xəstəxanada ziyaret etmişti. İndiyədək Ankara Üniversitesi Tibb Fakültesi Cəbəci Xəstəxanasına zəlzələdən müraciət edən 902 nəfər müraciət edib. Hazırda xəstəxanada 34-ü uşaq, 24-ü böyük olmaqla 58 nəfər müalicə alır. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.